Bura Azərbaycandır. Bakı vaxtı ilə saat 20-dir. Azərbaycan televiziyasının efirində ASTV xəbəri izləyirsiniz. Xəbərlərin 20 buraxılışını Samirə Mustafayeva təqdim edir. Axşamınız xeyir olsun, hörmətli tamaşaçılar. ASTV xəbəri təqdim edirik sizə. Əvvəlki anonslarımız var. Prezident İlham Əliyevin Euronews televiziyasına müsahibəsi yayımlandı. Növbədən kənar prezident seçkilərlə əlaqədar bugündən namizədlərin irəli sürülməsinə başlanıldı. Azərbaycan COP29 BMT İqlim Dəyişiklikləri Konferansına ev sahibliyi edə bilər. Namizədlik barədə ümumi konsensus əldə olundu. Qəzzada insanlıq dramı yaşanır. Bombardmanda həyatını itirənlər yer olmadığından küçələrdə bastırılır. BMT Təhlükəsizlik Şurasına ümidimizi itirmişik. Türkiyə Prezidenti qurumun fəaliyyətsizliyini tənqid etdi. Tək başına. Böylə adalet olur. İsrail ordusu Suriya ərazisinə hava hücumu etdi. Hizbullah liderlərindən birinin oğlu öldürüldü. Yuxarı Lars keçid məntəqəsinin bağlanması Azərbaycan-Gürcüstan sərhətində ciddi sıxlıq yaratdı. Dövlət yol polisi xəbərdarlıq etdi. Sürücü və piyadalara nə tövsiyə olundu? Bağlı qapı önündə. Böyük Britaniyanın baş naziri Niderlandlı həmkarı ilə iqamətgahına niyə daxil ola bilmədi? İndi isə təfərrüatı ilə. Prezident İlham Əliyev noyabrın 23-də Euronews televiziyasına müsahibə verib. Müsahibə bugün Euronews-da yayımlanıb. Və indi həmin müsahibənin tam variantını sizə təqdim edirik. Salam, cənab prezident. Salam. Avropa Yenidən Qurma və İnkişaf Bankının 2023-cü il üzrə hesablamalarına görə Azərbaycan və Mərkəzi Asiya regionu ölkələri ciddi iqtisadi inkişafa nail olublar. Bu güclü inkişaf sanksiyalar altında olan Rusiyadan miqrasiya və oradan daxil olan pul vəsaitləri ilə əlaqələndirilir. Bundan əlavə, regional idxal və ixrac sahəsində də artım müşahidə edilib, o cümlədən Çinlə biznes əlaqələri var. 2024-cü ildə də həmin müsbət tendensiyanın davam edəcəyi gözlənilir. Bu inkişaf sizin ölkəniz üçün nə deməkdir? Azərbaycan haqqında danışarkən deməliyəm ki, bizim iqtisadi inkişafın təməlində sizin sadaladığınız amillər deyil. Əsasən tərəfimizdən aparılmış islahatlar dayanır. Biz iqtisadiyyatımızı şaxələndirməyə, neft və qaz sektorundan asılılığı azaltmağa nail olmuşuq. Ancaq neft və qaz sektoru iqtisadiyyatımızın əsas hissəsi olmaqda davam edir. Bu il neft hasilatının cüzi aşağı düşməsi səbəbindən bizim iqtisadi artımımız nisbətən zəifdir. Lakin ötən illərə nəzər salsaq görərik ki, son 20 il ərzində Azərbaycanın ümumi daxili məhsulu 4 dəfə artıb və bu çox əhəmiyyətli nailiyyətdir. Bununla yanaşı, biz düşünülmüş sosial siyasət həyata keçirə bilmişik. Son 20 ildə biz yoxsulluq səviyyəsində yaşayan əhalinin sayını təqribən 50%-dən 5,5%-ə endirə bilmişik. Bu, onu nümayiş etdirir ki, enerji layihələrinin həyata keçirilməsi nəticəsində əldə edilmiş sərvət əhalimizin bütün segmentləri arasında ədalətli bölünüb. Biz həmçinin xarici borcumuzun səviyyəsinin azaldılması istiqamətində fəal işlədik və bugün bu rəqəm ümumi daxili məhsulun 10%-dən aşağıdır. Növbəti il üçün hədəf ümumi daxili məhsulun 7%-dir. Bu isə Azərbaycanın iqtisadiyyatının dayanıqlığını nümayiş etdirir
Biz ümid edirik ki, gələn il iqtisadi artım daha böyük olacaq. Lakin həmin rəqəmlər əslində iqtisadiyyatın səmərəliliyi və insanların yaşayış standartlarının 100%-ni əks etdirmir. Elə ölkələr var ki, iqtisadi artımı olduqca aşağı səviyyədədir. Lakin iqtisadiyyatı çox inkişaf etmişdi. Beləliklə, ölkənin ümumi daxili məhsulu nə qədər çoxdursa, artıma nail olmaq da o qədər çətin olur. Xüsusilə bugünkü geosiyasi vəziyyətdə. Çünki bizim iki qonşumuz və əsas ticarət tərəfdaşlarımızdan olan Rusiya və İran sanksiya altındadır. Bunu nəzərə almaq lazımdır. Ancaq bizim 2030-cu il üçün baxışımızın hədəfi və strategiyası öz resurslarımıza, maliyyə imkanlarımıza əsaslanır və qarşıdan gələn illərdə iqtisadi artımı təmin edəcək sahələrə yerli və xarici investisiyaların qoyuluşundan ibarətdir. İnkişaf və investisiya üçün gələcəkdə hansı sahələri görürsünüz? Hökumətin siyasətinə gəldikdə bizim əsas dövlət xərclərimiz azad edilmiş Qarabağa və Şərqi Zəngəzura yönləndiriləcək. Birincisi ona görə ki, biz keçmiş məcburi köçkünləri mümkün qədər tez yerləşdirməliyik. 2026-cı ilin sonuna dək biz 140 min insanı yerləşdirməyi planlaşdırırıq. Bunun üçün isə biz infrastruktura, yaşayış yerlərinin inşasına və sosial infrastruktura böyük vəsait yatırmalıyıq. Bununla yanaşı, 30 il işğal altında olmuş bu ərazilərin kənd təsərrüfatı, hidroelektrik enerjisi, günəş və külək enerjisi, turizm kimi sahələrdə böyük potensialı var. Bu, dövlət investisiya proqramının əsas sahəsi olacaq. Xarici sərmayələrə gəldikdə, əlbəttə, yanacaq enerjisi sahəsində investisiyaların qoyuluşu davam edəcək. Çünki təbii ehtiyatlar baxımından Azərbaycanda böyük potensial var. Avropada Azərbaycan qazına böyük ehtiyac var və bu ehtiyac artmaqdadır. Lakin çox əhəmiyyətli inkişaf bərpa olunan enerji mənbələri ilə bağlıdır. Hesab edirəm ki, bu birbaşa xarici investisiyaların əsas istiqaməti olacaq. Biz artıq ötən ay regionun ən böyük 230 megavat gücündə olan və xarici investorlar tərəfindən tam maliyyələşdirilmiş günəş elektrik stansiyasının açılışını etdik. Növbəti 5-6 ildə isə biz 10 gigavat həcmində günəş və külək enerjisi istehsal etməyi planlaşdırırıq. Zənnimcə, rəqəmsal transformasiya gündəliyimizlə yanaşı, sərmayə qoyuluşu üçün əsas sahələr bunlar olacaq. Siz regionunuzda nəyi müşahidə edirsiniz? Rəqabət, yoxsa əməkdaşlıq? Azərbaycana gəldikdə mən əməkdaşlıq görürəm. Bu da ölkəmizin siyasəti ilə bağlıdır. Biz hər zaman Azərbaycanı istənilən rəqabətdən, geosiyasi mübarizədən və ya böyük dövlətlərin toqquşmasından qorumaq istəmişik və hesab edirəm ki, buna müvəffəq olmuşuq. Azərbaycan bir çox böyük beynəlxalq oyunçular tərəfindən etibarlı tərəfdaş hesab edilir və biz bu əməkdaşlığın real nəticələrini görürük. Azərbaycanda enerji sahəsinin inkişafına nəzər salsanız, görərsiniz ki, burada geniş beynəlxalq təmsilçilik var. Nəqliyyat sahəsinə baxsanız, görərsiniz ki, hər iki Şərq-Qərb və Şimal-Cənub nəqliyyat dəhlizləri Azərbaycandan keçir və bizim qonşularımız, müxtəlif regionlarda olan çoxsaylı ölkələr bundan faydalanır. Siyasi inkişafa gəldikdə, burada da Azərbaycan müstəqil xarici və daxili siyasətə malik ölkədir və bu siyasəti milli maraqlara əsaslanaraq yürüdür. Əsas amillərdən biri, ölkəni qarşı durma yaxud rəqabət arenasına çevirməməklə dövləti mənfi xarici təsirdən və daxili işlərə müdaxilədən qorumaqdır. Beləliklə, biz bu riskləri azaltmağı uğurla bacardıq. Bu səbəbdən bugün Azərbaycan böyük beynəlxalq potensiala, müsbət beynəlxalq reputasiyaya malik ölkədir.
Elə bir ölkə ki, son 20 ildə 300 milyard dollardan artıq sərmayə cəlb edə bilib. Enerji təchizatı məsələsi son 2 ildə Avropada ən çox müzakirə olunan mövzulardan biridir. Sizin ölkənizin enerji biznesi ilə bağlı baxışınız nədən ibarətdir? Bizim enerji sahəsinin inkişafı neft hasilatından təbii qaz istehsalına keçib. Bununla yanaşı bizim neft hasilatımız və ixracımız hələ də bir çox ölkənin enerji təhlükəsizliyinin bir hissəsidir. 3 il öncə 3500 kilometr uzunluğunda inteqrasiya edilmiş qaz boru kəmərlərindən ibarət olan Cənub qaz dəhlizinin başa çatdırılması Azərbaycana özünün qaz təchizatının coğrafiyasını genişləndirmək imkanı yaratdı. Bugün biz Gürcüstan, Türkiyə, Yunanistan, Bolqaristan, İtaliya və Rumuniyaya qaz ixrac edirik. Həmçinin biz Macaristan və Serbiya ilə müqavilələr imzalamışıq. Bununla yanaşı Albaniyada bizim qazın paylanılmasına dair planlarımıza daxildir. Baxın, Avrasiyada və əsasən də Avropada neçə ölkə bizim tərəfdaşımızdır və Azərbaycan qazına olan tələbat artmaqdadır. Biz Rusiyaya qarşı sanksiyalara görə Avropa qitəsinə qaz təchizatının artırılması ilə bağlı Avropa Komissiyasının müraciətinə müsbət cavab verdik. Bu, bizim işgüzar əlaqələrimizin vacib hissəsi olmaqda davam edəcək. Eyni zamanda mən artıq bərpa olunan enerji sahəsinə toxundum. Bugün Bakıda olduqca küləkli gündür və bu normal hava şəraitidir və biz xüsusilə də Xəzər dənizində nəhəng potensiala malikik. Artıq 10 gigavat həcmində külək və günəş enerjisi layihələrinə dair müqavilə və anlaşma memorandumları imzalanıb. Bu, Azərbaycana yanacaq enerjisindən bərpa olunan enerjiyə rahat keçid imkanı verəcək. Bununla yanaşı, Avropa istehlakçıları da yaşıl enerji ilə təmin ediləcək. Ölkənizin iqtisadi inkişafı ilə bağlı risklərə dair narahatlığınız nədən ibarətdir? Səmimi desəm, mən hər hansı bir risk görmürəm. Çünki bugünə dək bizim iqtisadi inkişafımız müsbət olub, hətta daha mürəkkəb geosiyasi vəziyyətdə belə. Hətta işğal dövründə bizim iqtisadiyyatımız inkişaf edib. İndi isə ərazi bütövlüyümüzü və suverenliyimizi tam bərpa etmişik. Biz geniş miqyaslı iqtisadi islahatlar aparırıq ki, büdcədə daha çox vəsait toplansın. Biz gömrük və vergi inzibatçılığı sayəsində olduqca uğurlu islahatlar həyata keçirmişik. Biz bütün dövlət şirkətlərimizdə korporativ idarəçilik sistemi yaratmışıq. Və bunun bəhrəsini görürük. Əlbəttə, bağlantı layihələrindən böyük həcmdə mənfəət əldə olunacaq. Artıq qeyd etdiyim kimi, biz Şimal-Cənub və Şərq-Qərb nəqliyyat dəhlizlərindən Azərbaycan ərazisindən keçən müxtəlif istiqamətlərə daşınan 10 milyonlarla ton əlavə yük gözləyirik. Bu, məşğulluq, əlavə vəsait. Azərbaycanın geosiyasi əhəmiyyəti deməkdir. Regionumuzun, Avrasiyanın xəritəsinə baxsanız, görərsiniz ki, bütün əsas nəqliyyat marşrutları bizim ərazidən keçir. Biz ən müasir nəqliyyat infrastrukturunu yaratmışıq. Bu da əlavə imkanlar yaradacaq. Üstəgəl, yüz minlərlə keçmiş məcburi köşkünü məskunlaşdırmağı planlaşdırdığımız Qarabağ və Şərqi Zəngəzurun azad edilmiş əraziləri, bu da əlavə aparıcı qüvvə olacaq. Beləliklə, səmimi desəm, nə iqtisadi sahədə, nə də digər sahədə ölkəmiz üçün hər hansı bir potensial riskləri görmürəm. Yəni, heç bir risk yoxdur. Bugünə olan vəziyyətə mən risk görmürəm. Ola bilsin, potensial risklər sərhədlərimizin xaricindən qaynaqlana bilər. Azərbaycanın daxilində risklər yoxdur. Bizim çox sabit siyasi sistemimiz var. Xalqımızın çox güclü birliyi var. Xüsusilə işğal olunmuş ərazilərimizin azad edildiyi tarixi qələbədən sonra.
Bizim iqtisadi fəaliyyətimiz uğurludur. Bizim iqtisadiyyatımız özümüzü təmin edir. Biz xarici kreditlərdən asılı deyilik. Qeyd etdiyim kimi növbəti il xarici borç ümumi daxili məhsulun sadəcə 7%-ni təşkil edəcək. Bizim konvertasiya olunan valyuta ehtiyatlarımıza və xarici borcumuza baxsanız görərsiniz ki, konvertasiya olunan valyuta ehtiyatlarımız borcdan 10 dəfə çoxdur. Beləliklə, başqa sözlə desək, biz bir ay içində xarici borcumuzu ödəyə bilərik. Dünyada bunu edə biləcək çox ölkə yoxdur. Əsas beynəlxalq aktorlarla, yaxşı siyasi əlaqələri olan, özünü təmin edən iqtisadiyyat və ölkədəki siyasi sabitlik və birlik, bütün bu amillər onu göstərir ki, bizdə daxili risklər yoxdur. Xarici risklər, bəli, var. Lakin bu, sərhədlərimizin xaricindəki vəziyyətdən asılı olacaq. Sərhədlərimizin xaricində şimala doğru müharibə gedir. Yaxın şərqdə qeyri-sabit vəziyyət mövcuddur. Regionumuzda potensial gərginliklər var. Beləliklə, bu Azərbaycan üçün potensial risk ola bilər. Bu məqsədlə biz sərhədlərimizin müdafiəsində daha çox diqqət yetirməliyik ki, sərhədlərimiz dostlarımız üçün açıq olsun və bizə zərər vermək istəyənlər üçün isə bağlı qalsın. SPECA proqramı iştirakçı ölkələrin iqtisadiyyatları üçün nə dərəcədə əhəmiyyətlidir? Bugün SPECA proqramı öz 25 illik yubileyini qeyd edir. Və mən Mərkəzi Asiyadan olan həmkarlarımıza bizim zirvə görüşünün keçirilməsi təşəbbüsünü dəstəklədiklərinə görə, hansı ki, SPECA proqramının tarixində ilk zirvə görüşüdür, minnətdaram. Əslində, bu proqram Mərkəzi Asiya və Azərbaycan arasında qarşılıqlı iqtisadi əlaqəyə əsaslanır və bugün biz bu qarşılıqlı əlaqələrin yeni dinamikasının şahidi oluruq. İqtisadi göstəricilərə, ikitərəfli səfərlərin dinamikasına nəzər salsanız görərsiniz ki, son 2 ildə Azərbaycan və bütün Mərkəzi Asiya ölkələri arasında və Mərkəzi Asiya ölkələrinin özləri arasında fəal qarşılıqlı əlaqə görünməmiş dərəcədə yüksəkdir. Beləliklə, bu yeni reallıqdır və biz bundan faydalanmalıyıq. Bizim SPECA proqramına üzv olan bütün ölkələrlə mükəmməl əlaqələrimiz var. Bizim indi çoxlu investisiya layihələrimiz var. Azərbaycanın Mərkəzi Asiyada investisiyalarını, Mərkəzi Asiyanın Azərbaycanda investisiyalarını nəzərdə tuturam. Bizim Şərq-Qərb Trans-Xəzər nəqliyyat marşrutunun bağlılıq layihələri var. Bu, Mərkəzi Asiya ölkələri üçün Qara Dəniz, Aralıq Dənizi və inteqrasiya olunmuş bağlılıq layihələri vasitəsilə Avropa ilə ən cəlb edici nəqliyyat bağlantısıdır. And we see a lot of positive dynamics. Biz siyasi müstəvidə çox müsbət dinamikanı müşahidə edirik. Çünki indiki çətin geosiyasi vəziyyətdə SPECA proqramına üzv olan ölkələr bugün sabitlik nümayiş etdirir. Bu ən vacib amillərdən biridir. Çünki sabitlik olmasa investisiya, iqtisadi inkişaf və təhlükəsizlik olmaz. Bugün SPECA proqramına üzv olan ölkələrə baxsanız görərsiniz ki, Mərkəzi Asiya və Azərbaycan geosiyasi sabitliyə ərazisidir. Baxmayaraq ki, yaxınlıqda risklər də mövcuddur. Mərkəzi Asiya ölkələri üçün bu risklər Azərbaycanla müqayisədə hətta daha da yüksəkdir. Odur ki, bu, qeyd etdiyim ölkələrin uğurunun mühüm amili kimi nəzərə alınmalıdır. 25 il bundan əvvəl hamımız tamamilə başqa bir vəziyyətdə idik. Söhbət iqtisadi inkişafdan, İri miqyaslı sosial problemlərdən gedir və biz həm də müstəqillik yolunun birinci mərhələsini yaşayırdıq. İndi biz artıq uğur haqqında məlumat verə bilərik. Biz Bakı Expo mərkəzində sərgi təşkil etdik. Hesab edirəm ki, bu, bizim ölkələrin nailiyyətlərini çox yaxşı əks etdirir. Bunlar bizim nailiyyətlərin kiçik bir hissəsidir. Amma buna baxmayaraq, gördüyümüz işlərin çox yaxşı təcəssümüdür. Azərbaycanın xarici siyasət prioritetlərindən biri Mərkəzi Asiya ölkələri ilə daha fəal əməkdaşlıqdan ibarətdir və biz Bakıda keçirilən SPECA zirvə görüşünü bu siyasətin bir hissəsi olan amillərdən biri hesab edirik.
Azərbaycan şərq və qərb arasında çox strateji, coğrafi mövqedə yerləşir. Beynəlxalq arenada ölkənin strategiyası nədən ibarətdir? Beynəlxalq arenada biz müstəqil siyasət yürütməyə davam edəcəyik. Biz 4-cü ildir ki, BMT-dən sonra ikinci ən böyük beynəlxalq təsisat olan qoşulma məhərəkatına sədrlik edirik. Bir çox üzv ölkənin, 120 üzv ölkənin ümumi rəyinə əsasən, Azərbaycan qoşulma məhərəkatına yeni ölçü və dinamika verməkdə önəmli rol oynamışdır. Biz qoşulma məhərəkatının institusional inkişafı ilə bağlı çox addımlar attıq. Parlament və gənclər platformalarını yaratdıq. Qadınlar üçün platformanın yaradılması üzərində işlədik. Biz COVID pandemiyası məsələsi ilə bağlı çox fəal olmaqla 80-dən çox ölkəyə yardım etdik. Beləliklə, bizim qoşulma məhərəkatında sədrliyimiz bizə siyasətimizi, imkanlarımızı nümayiş etdirməyə şərait yaratdı və yeri gəlmişkən, bizim sədrliyimiz yekdil qərarla əlavə bir il uzadılmışdır. 120 ölkə, onların heç də hamısı bir-biriyle yaxşı münasibətdə deyil. Lakin Azərbaycana gəldikdə onların hamısı yekdilliklə bizi dəstəklədi. Beləliklə, bu, beynəlxalq dəstəyi ən yaxşı şəkildə nümayiş etdirir. Bəzən bəzi siyasətçilər beynəlxalq birlik haqqında danışdıqda onlar ola bilsin ki, onlarla ölkəni nəzərdə tuturlar. Lakin beynəlxalq birlik 200-dən artıq ölkədən ibarətdir və bu ölkələrin əksəriyyəti Azərbaycanı dəstəkləyir. Bu, yalnız bir istiqamətdir. Bizim qonşularımızla münasibətlərimiz yaxşı balanslaşdırılıb, dostluğa və qarşılıqlı marağa əsaslanır. Bizim Avropa təsisatları ilə münasibətlərimizin öz müsbət dinamikası var. Mən artıq enerji layihələrini qeyd etdim. Avropa bizdən dəstək istədikdə bizim Avropanı necə dəstəklədiyimizi nəzərdə tuturam. Biz bunu ona görə etdik ki, həmişə bizdən kömək istəyənlərə köməkli etməyə çalışırıq. Bizim müsəlman ölkələri ilə münasibətlərimiz həmrəylik və tərəfdaşlıq nümunəsidir. Azərbaycan İslam Əməkdaşlıq Təşkilatının ən fəal üzvlərindən biri hesab olunur. Beləliklə, bu əslində beynəlxalq birliyin demək olar ki, bütün üzvlərini əhatə edir və bizim siyasətimiz həmişə kiməsə dəstək lazım olduqda ona dəstəyin göstərilməsinə və bütün ölkələrə dost münasibətin nümayiş etdirilməsinə hədəflənib. İndi isə ərazi bütövlüyümüz və suverenliyimizin bərpasından sonra Azərbaycanın beynəlxalq arenada imkanları əlbəttə ki, qat-qat böyük olacaq. Döyüş meydanında öz ərazisini, öz ləyaqətini qorumuş ölkənin beynəlxalq nüfuzu və Birləşmiş Millətlər Təşkilatının Təhlükəsizlik Şurasının qətnamələrini özü yerinə yetirmiş Azərbaycanın nüfuzu əlbəttə ki, indi kəskin şəkildə yüksəlib. Bu ilin yayında Euronews-a müsahibə zamanı demişdiniz, ümid edirsiniz ki, ilin sonuna dək Ermənistan və Azərbaycan arasında sülhə nail olunacaq. Xüsusilə 10 minlərlə insanın evlərini tərk etməli olduqlarından sonra hələ də sülhə nail olunacağını düşünürsünüz. Bu regionun dinamikası üçün növbəti mərhələdə onu nə gözləyir? Bəli, vaxt qrafiki ilə bağlı mən nişbin fikirdə idim. Çünki biz Azərbaycanın özünün hazırladığı sülh sazişinin ilkin layihəsi ilə bağlı şərhləri bir neçə dəfə Ermənistanla mübadilə etmişdik. Bundan sonra iki ölkə arasında 6 dəfə şərhlər mübadilə edilmişdi. Və keçən dəfə Euronews-a bunun haqqında danışdıqda mən ümid edirdim ki, Ermənistan bizim təkliflərin nəzərdən keçirilməsi vaxtını uzatmayacaq. Biz sentyabrın 11-də onlara sonuncu şərhlərimizi təqdim etmişdik və onlardan cavabı yalnız 2 gün əvvəl almışıq. Beləliklə, təqribən 2 ay yarımdır ki, onlar bir neçə səhifədən ibarət mətn layihəsini nəzərdən keçiriblər. Bu nə deməkdir? O deməkdir ki, onlar süni olaraq prosesi ləngitmək istəyirlər. İndi noyabrın sonudur və ilin axırına qədər sülh sazişinin imzalanması ilə bağlı ümidlər o qədər də nişbin deyil.
Lakin hesab edirəm ki, zaman grafiki o qədər də vacib deyil. Vacib olan hər iki ölkənin gündəliyidir. Məhz Azərbaycan işğaldan və etnik təmizləmədən əziyyət çəkib. 1 milyon Azərbaycanlı Ermənistan hökuməti tərəfindən deportasiya edilib. Təxminən sahəsi 15 min kvadrat kilometr olan ərazi dağıdılıb. Bünnla belə sülh sazişini imzalamaq və delimitasiya işlərini başlamaq üçün təşrif verən ölkə biz olduq. Bir sözlə, hazırda Qarabağ məsələsi bitdikdən sonra düşünürəm ki, Ermənistan bizimlə razılığa gəlməkdə daha həvəsli olacaq. Çünki suverenliyimizin bərpası və Qarabağda qeyri-qanuni separatçı rejimin ləğv edilməsi ilə fikrimcə Ermənistana daha cəsarətli davranmağa və ya danışıqlara getməyə mane olan əsas amil artıq mövcud deyil. Bir sözlə, biz qeyd etdiyim kimi iki gün əvvəl aldığımız ən son təşrifləri dəyərləndirəcək və öz şərhlərimizi verəcək. Bununla yanaşı biz müxtəlif rəsmlər arasında və fərqli kanallar vasitəsilə işçi səviyyədə təmasları saxlayırıq. Düşünürəm ki, sülh üçün alternativ yoxdur. Əgər sülh sazişi imzalanmasa, bu bütöv bölgə üçün çox pis olacaq. Biz istəyirik ki, Cənubi Qafqaz bölgəsində hər hansı risk olmasın. Əlbəttə, biz istəyirik ki, Ermənistan nə bugün, nə də gələcəkdə ərazi bütövlüyümüzü sual altına qoymasın və Azərbaycana qarşı hər hansı ərazi iddialarından tam əl çəksin. Beləliklə, nəhayət ki, sülhə nail olmaq üçün şərtlər nədən ibarətdir? Bilirsiniz, biz sülh sazişi üçün əsas götürüləcək 5 təməl prinsipi hazırladıq. Bir-birinin ərazi bütövlüyünün qarşılıqlı sürətdə tanınması, gücdən istifadə etməmə, bir-birinin ərazi iddialarının olmaması, iki ölkə arasında kommunikasiyaların açılması və münasibətlərin normallaşdırılması və bir sıra digər mühüm amillər var. Bütün bunlar beynəlxalq hüquqa əsaslanır. Danışıqlar prosesinin təxminən 3 il ərzində Ermənistan hər zaman sülh sazişinə Qarabağın erməni azlığına dair müddəanı salmaq istəyirdi. Bizim mövqeyimiz ondan ibarət idi ki, bu bizim daxili işimizdir. Əgər onlar Azərbaycanda erməni azlığı məsələsini əks etdirmək istəyirlərsə, onda biz də 30 il əvvəl Ermənistandan qovulmuş Azərbaycanlı azlığı məsələsini daxil etmək istərdik. Özü də Ermənistanda Azərbaycanlıların sayı ermənilərin Azərbaycandakı sayından daha çoxdur və təxminən 300 min insan təşkil edir. Bir sözlə, mövqeyimiz belədir ki, həmin məsələ qarşılıqlı olmalıdır. Biz iki milli azlığın məsələsini, onların hüquqları və təhlükəsizliyini, o cümlədən qayıtmaq hüququnu qeyd edək. Yəni, təkcə ermənilərin Azərbaycana qayıtması deyil, o cümlədən Azərbaycanlıların Ermənistana qayıtması məsələsidir. Azərbaycanlıların 30 il əvvəl qovulması və ermənilərin 2 ay əvvəl ölkəmizi tərk etmək qərarı arasında fərqin əhəmiyyəti yoxdur. Fakt sadəcə ondan ibarətdir ki, bunlar qarşılıqlı olmalıdır, yaxud da ki, biz sülh sazişində bu məsələni qeyd etmirik. Bir sözlə, bu vaxta qədər biz həmin məsələ ilə bağlı Ermənistandan hər hansı aydın anlaşma görmədik. Əgər Ermənistan hər iki milli azlığa eyni yanaşmanın tətbiq edilməsinə razılaşarsa və ya onu tam əks etdirməsə, onda sülh əldə oluna bilər. Çünki həmin məsələ bizimlə danışıqlar aparan Ermənistan üçün əsas maneə idi. Bir sözlə, görəcəyik bundan sonra necə olacaq. Səmimi desək, mən hazırda məntiq nöqtəyi nəzərindən sülh sazişinin imzalanmasına hər hansı ciddi maneə görmürəm. Biz bəyan edirik ki, bunu imzalamalıyıq və onlar da deyirlər ki, bu saziş imzalanmalıdır, lakin biz buna nail olmalıyıq. Bizim təşrifimiz ictimaiyyətə açıqlandı. Bəhs etdiyim həmin 5 məşhur prinsipi biz ictimaiyyətə açıqladıq. Bunlar bəllidir. İstənilən mühüm beynəlxalq tərəfində etirazı yoxdur. Çünki bütün həmin prinsiplər beynəlxalq hüququn fundamental prinsipləridir.
Ermənistan sadəcə onlara əməl etməlidir. Onlar ərazi bütövlüyümüzü sual altına qoymaq və ərazimizdə separatçılığa rəvac vermək kimi bütün cəhdlərinə son qoymalıdırlar. Çünki Qarabağ Azərbaycanın hissəsidir və bu hamı, o cümlədən Ermənistanın özü tərəfindən etiraf edilir. Məhz Ermənistanın baş naziri 2019-cu ildə Xankəndidə böyük nümayiş zamanı demişdi, Qarabağ Ermənistandır. Bu, danışıqlar prosesinin sonu demək idi, çünki bundan sonra danışıqlar üçün heç bir şey qalmadı. Beləliklə, 2-ci Qarabağ müharibəsi üçün səbəb məhz Ermənistan hökuməti idi. İndi isə həmin şəxs artıq Qarabağ Azərbaycandır deyir. Bu, yaxşı haldır, irəliləyişdir. Biz irəliləyişi hər zaman dəstəkləyirik. Lakin hazırda Qarabağ Azərbaycandır dedikdə, onlar gərək bunun altında öz imzasını qoysunlar və biz bunu gözləyirik. Bəs öz evlərini tərk etmiş insanlar necə? Öz evlərini tərk etmiş insanlara gəldikdə, əvvəlcə bu onların öz qərarı idi. Qarabağ erməniləri ilə bağlı ictimaiyyətə verdiyimiz bəyanat və sonradan atdığımız addımlar göstərdi ki, biz istəyirdik onlar qalsınlar. Biz açıq şəkildə elan etdik və mən antiterror əməliyyatı başa çatdıqdan sonra Azərbaycan xalqına müraciətimdə bildirdim ki, onlar qala bilər. Biz elektron qeydiyyat portalını açdıq. Qayıtmaq istəyən hər kəsin belə bir hüququ var. Onların mülkiyyəti lazımi dərəcədə qorunur. Bütün tarixi və dini yerlər lazımınca qorunur. Geri qayıtmaq üçün onlar müəyyən qaydalara əməl etməlidirlər və mən antiterror əməliyyatının keçirilməsindən bir neçə ay əvvəl demişdim ki, qalmaq istəyənlər Azərbaycan vətəndaşlığı üçün müraciət etməlidirlər. Çünki insanlar başqa ölkənin vətəndaşı olmaqla Azərbaycanda necə yaşaya bilərlər? Ya vətəndaşlıq, ya iş icazəsi, ya da yaşayış icazəsi olmalıdır. Onlar dırnaqarası Dağlıq Qarabağ Respublikasında yaşadıqlarını deyərək Azərbaycanda yaşaya bilməzlər, çünki dırnaqarası Dağlıq Qarabağ Respublikası mövcud deyil. Onlar bunu öz xəyallarında, mifologiyalarında uydurublar. Onlar Azərbaycan vətəndaşları olaraq Azərbaycanda yaşamaq istəyirlərsə, əlbəttə ki, bunu edə bilərlər. Azərbaycan çox millətli, çox konfesiyalı bir ölkədir. Azərbaycanda bir çox etnik qruplar var. Bu etnik qrupların bəziləri, bir neçəsi, onlara mənsub olan insanlar Qarabağda erməni əhalisindən qat-qat çoxdur. Onların hamısı sülh içində yaşayır. Onlar bütün hüquq və təminatlardan faydalanırlar. Bizim Qarabağ ermənilərinə etdiyimiz təklifdə hansı ki yeri gəlmişkən ictimai şəkildə açıqlanmışdır. Biz həmçinin onların hüquqlarını da nəzərə almışdır. Onların dil, tədris, din, bələdiyyə hüquqlarını nəzərə almışdıq. Onlar bələdiyyə seçkilər vasitəsilə öz nümayəndələrini seçə bilərlər və orada yaşamağa davam edə bilərlər. Tərk etmək qərarı onların öz qərarı idi və bizim indi əldə etdiyimiz məlumat əsasən, bu dırnaqarası Dağlıq Qarabağ Respublikasının dırnaqarası sabiq rəhbərlərinin qəsdən etdiyi hərəkət idi. Onlara oranı tərk etməyə ehtiyac yox idi, lakin onlar tərk etmək qərarını verdikdə biz onlara dayandıra bilməzdik. Biz onlar oranı sülh şəraitində tərk etsinlər deyə onlara maksimum dərəcədə rahat şərait yaratdıq. Azərbaycanlara qarşı tam əks edilmişdi. Onlar 30 il bundan əvvəl ya qətlə yetirilmiş, ya deportasiya olunmuş, işgəncələrə məruz qalmış, həbs edilmişdi. Və onların bəziləri yüksək dağlıq əraziləri aşmaq məcburiyyətində qalaraq həmin ərazilərdə donub ölmüşdü. Bu sənədlərlə təsdiq edilib, Qarabağ bölgəsinin ermənilərinin Ermənistana daxil olmaları da sənədləşdirilmişdi və hər şey humanitar standartlara əsasən edilmişdi. Lakin yenə də sizin suala gəldikdə deyə bilərəm ki, onlar qayıda bilərlər. Əlbəttə, onlar bizim açdığımız mövcud elektron portalda qeydiyyatdan keçərək geri qayıtmaq, Azərbaycan vətəndaşlığını qəbul etmək istədiklərini bildirməlidirlər. Onların bir neçəsi artıq vətəndaşlıq üçün müraciət edib və hazırda onların müraciətlərinə baxılır. Bəzi ermənilər Qarabağda qalmağa qərar verdilər.
Və indi bizim Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi və Miqrasiya Xidməti onların qeydinə qalır, onları qeydiyyata salır. Ermənilərin hamısı oranı tərk etməyib. Lakin Azərbaycanda yaşamaq üçün, məsələn, əgər siz Azərbaycanda yaşamaq istəyirsinizsə, siz nə etməlisiniz? Siz iş icazəsi, uzun müddət burada yaşamaq istəyirsinizsə, yaşayış icazəsi və ya vətəndaşlıq almalısınız. Başqa halda, digər ölkənin vətəndaşı olaraq Azərbaycanda necə yaşaya bilərsiniz? Bu mümkün deyil. Bu da eyni məsələdir. Əgər Ermənistandan qovulmuş, Azərbaycanlı məcburi köçkün ora geri qayıtmaq istəyərsə, o necə qayıda bilər? O geri qayıdıb və Qərbi Azərbaycan Respublikasının sakini olduğunu deməyəcək. Xeyr, o gəlib vətəndaşlıq və ya iş icazəsi üçün müraciət edəcək. Nəyə görə bu proses burada fərqli olmalıdır? Bu yalnız belə olacaq. Bələdiyyə seçkiləri vasitəsilə onlar öz nümayəndələrini seçə bilərlər və bu nümayəndələr bələdiyyələrə görə məsul şəxslər olacaq. Bütün bu məlumatlar Qarabağ ermənilərinin nümayəndələrinə antiterror əməliyyatından sonra çatdırılmışdır və biz bu məlumatın onlar tərəfindən Qarabağ əhalisində açıqlanmadığından agah olduqdan sonra biz onu açıqladıq, dərc etdik. Beləliklə, bu beynəlxalq norma və standartlara əsasən hüquqi bir prosesdir. Bir daha qeyd etmək istəyirəm. Azərbaycan çox millətli ölkədir və Azərbaycandakı heç bir etnik qrupun dini və etnik zəmində heç vaxt heç bir problemi və ya narahatlığı olmamışdır. Azərbaycanı tanıyan istənilən kəs bunu təsdiqləyə bilər. Yeri gəlmişkən, bu gün Azərbaycanın müxtəlif yerlərində erməni əhalisi heç bir problem olmadan yaşayır. Ermənilər və azərbaycanlılar Rusiyada bir yerdə yaşayırlar, Ukraynada bir yerdə yaşayırlar və Gürcüstanda, hətta eyni kəndlərdə yaşayırlar. Nəyə görə onlar Azərbaycanda və yaxud Ermənistanda bir yerdə yaşaya bilməsinlər? Hesab edirəm ki, onlar bir yerdə yaşaya bilərlər. Çox təşəkkür edirəm, cənab prezident. Təşəkkürlər. Yuxarı Lars keçid məntəqəsinin bağlanması Azərbaycan-Gürcüstan sərhədində ciddi sıxlıq yaratdı. Davam edirik. Bugündən Azərbaycanda növbədən kənar prezident seçkilərlə əlaqədar namizədlər irəli sürülə bilər. Seçki məcəlləsinə əsasən seçkilərin təyin edilməsi haqqında qərar rəsmi dərc olunduqdan sonra seçki hüququ olan vətəndaşlar, seçicilərin təşəbbüs qrupları, siyasi partiyalar, siyasi partiyaların blokları Azərbaycan Respublikası prezidentliyinə namizədlər irəli sürülməsi mümkündür. Beləliklə, 7 fevral 2024-cü ildə keçiriləcək prezident seçkilərlə əlaqədar namizədliyin irəli sürülməsi ilə bağlı müddət bugündən başlayır. Qeyd edək ki, seçki məcəlləsinə əsasən səs vermə gününə ən çoxu 50 və ən azı 30 gün qalmış saat 18:00-dək partiyanın, siyasi partiyalar blokunun səlahiyyətli nümayəndəsi namizədin qeydə alınması üçün zəruri olan seçki sənədlərini Mərkəzi Seçki Komissiyasına təqdim etməlidir. Mərkəzi Seçki Komissiyasının təsdiqlədiyi növbədən kənar prezident seçkilərinin keçirilməsi üzrə əsas hərəkətlərin və tədbirlərin təqvim planına əsasən namizədin qeydə alınması üçün zəruri olan seçki sənədlərinin Mərkəzi Seçki Komissiyasına təqdim edilməsinə 2023-cü il dekabrın 19-undan başlanacaq və bu müddət 2024-cü il yanvarın 8-i saat 18:00-dək olan dövrü əhatə edəcək. Paytaxt Bakı idman sahəsində İlin yekununun ən möhtəbər tədbirinə ev sahibliyi eləyib. Hər ilin sonunda müxtəlif ölkələrdə başlayan bu möhtəşəm mərasimin Bakı təqdimatı unudulmaz anlarla yadda qalıb. Bakıda ilin ən mötəbər hadisələrindən biri FIA Prize Giving mərasimi keçirildi. İlk dəfə olaraq baş tutan idman sahəsinin ən gözlənilən hadisələrindən biri Beynəlxalq Avtomobil Federasiyası mükafatlandırma mərasimi hər ilin sonunda fərqli-fərqli ölkələrdə baş tutur. Bu möhtəşəm mərasimin Bakı təqdimatı da tamaşaçılara unudulmaz anlar bəxş etdi. Bakı Kongres Mərkəzində təşkil edilən mükafatlandırma mərasiminə dəvət olunanlar foyedə FIA-nın yarışlarında qalib gələn avtomobillərin sərgisi ilə tanış oldular.
Bu möhtəşəm nəticəyə nail olduğuma görə hər kəsə, xüsusilə də öz komandama təşəkkür edirəm. İlk dəfədir ki, Azərbaycandayam. Hər şey əladır. Burada sizinlə olmaq bizim üçün böyük şərəfdir. Hər şey irəlidədir. Amma mən əminəm ki, növbəti günlərdə bizim möhtəşəm təşkilatçılıq və çox maraqlı bir tədbir gözləyir. Mükafatlandırma mərasimi həmişə çox maraqlı olur. Bütün yarışçıları, bütün dünya çempionlarını görmək üçün əla bir imkandır. F4 go-kart yarışmaları həmişə möhtəşəm keçirilir və sözsüz ki, bu mərasim də yarışmalara öz zəngini qatır. Burada 2023-cü ilin Formula 1, Dünya Ralli Çempionatı, Dünya Ralli Raid Çempionatı, FIA Dünya Dözümlülüyü Çempionatı, Formula E, Dünya Ralli Cross Çempionatında qalib pilotların idarə etdiyi avtomobillər nümayiş etdirildi. Biz bura FIA Rallycross çempionatının mükafatını almağa gəlmişik. Dünən gəldik, gözəl bir oteldə yerləşdik. Atmosfer doğrudan da çox yaxşıdır. Yaxşı bir mühitdə gözəl bir axşam keçirəcəyimizi gözləyirik. Bugünkü gün gənclər üçün çox böyük örnək olacaq. Çünki onlar bu scenanı, bu ümumiyyətçi mühiti görəndən sonra biləcəklər ki, Azərbaycan avtomobil üzrə idmanı inkişaf eləyir. Prize Giving Ceremony çərçivəsində mətbuat konferansı baş tutdu. Müxtəlif çempionatların qalib pilotları öz karyeralarını baş verən maraqlı hadisələri jurnalistlərlə bölüşdülər. İnsan ard-arda qələbə qazandıqdan sonra bu sürəti davam etdirmək istəyir. Pilotlara qalibiyyətlə bağlı göstərilən təziklər həmişə nəticənin daha yaxşı olmağı üçündür. Davamlı uğur qazanmaq həmişə sizin istəyinizlə bağlı deyil, həm də avtomobildə özünüzü təkmilləşdirərək yarışlar qazanmağa çalışmaqdır. Pilotlar özlərini daim inkişaf etdirməlidir. Mənim komandamda heç kim geri çəkilmədi. Bu isə məni çox həvəsləndirdi. Biz burada bir araya gəlib heyrətamiz nailiyyətləri qeyd edəcəyik. Öz karyerasında heyrətamiz işlər görən böyük insanlarla bir arada olacaq. Bu mövsümdə inkişaf etdirə biləcəyimiz çox şey var. Düşünürəm ki, biz daha yaxşı işlər görə bilərik ki, daha da təkmilləşək. Məncə inkişafa, təkmilləşməyə davam etmək lazımdır. Bu, bütün komandanı hərəkətə gətirir. Mükafatlandırma mərasimi qeyri-adi səhnə təqdimatı ilə yadda qaldı. Prize Giving mərasiminin unudulmaz Bakı şousu Azərbaycan Dövlət Xalq Çalğı Alətləri Orkestrinin solistlərinin çıxışı ilə başladı. Təqdimat inteqrasiya və əməkdaşlığın dünyanın bütün xalqları tərəfindən eyni dərəcədə, tərcüməsiz anladığı yeganə dil, musiqi vasitəsi ilə mümkünlüyünü nümayiş etdirdi. Mükafatlandırma mərasimində hər bir Azərbaycanlının ən incə hisslərinə toxunan, eyni zamanda bütün dünyada ölkəmizin mədəni irsinin təcəssümü kimi qəbul edilən Sarı Gəlin xalq mahnısının doğma sədaları da səsləndi. Tamaşaçılarla interaktiv diyalog formatında qurulan proqram mədəniyyətlər arası diyalogun vacibliyi ilə bağlı da bir mesaj oldu. Təqdimatda səslənən müxtəlif janrlara aid musiqi motivlərinin sintezi vasitəsilə bir daha müxtəlifliyin şərqlə qərb arasındakı harmoniyanın önəmi ismarıcı ötürüldü. Proqramda ekvilibristlərin çıxışları tədbirə əlavə rəng və təsirli anlar qatdı. 2011-ci ildən keçirilən FIA mükafatlandırma mərasimi FIA Baş Assambleyasının yekununda təşkil olunur və tədbirdə avtomobil idmanı üzrə müxtəlif nominasiyalarda mükafatlar təqdim edilir. Bakıdakı mükafatlandırma mərasimində FIA prezidenti Muhammed Ben Sulayem, Azərbaycan Avtomobil Federasiyasının prezidenti Anar Ələkbərov və digərləri 2023-cü il üzrə müxtəlif nominasiyalarda qaliblərə mükafatlar təqdim etdilər. Paytaxtımızın bu mötəbər tədbirə ev sahibliyi ilə bağlı qərar ötən ilin dekabrında FIA Baş Assambleyasının İtaliyanın Bologna şəhərindəki iclasında qəbul olunmuşdu. Avtomobil idmanı sahəsində belə miqyaslı beynəlxalq tədbiri qəbul etmək uğrunda bir neçə ölkə, o cümlədən Azərbaycan mübarizə aparırdı. Səs vermə nəticəsində müraciət edən ölkələr arasından Azərbaycanın namizədliyi təsdiq edildi. Prize Giving Ceremony bu vaxta dək Monaco, New Delhi, İstanbul, Paris, Doha, Viyana, Sankt-Peterburg, Cenevre və Bolonya'da keçirilib. Bakıdakı Prize Giving Ceremony mükafatlandırma mərasimi də yadda qalan və möhtəşəm məqamlarla yaddaşlar həkk olundu. Nuray Mustafa, Xalid Əliyev, Rafiq Kengərli, ASTV Xəbər.
Azərbaycanın COP29 BMT İqlim Dəyişiklikləri Konferansında ev sahibliyinə namizədliyi barədə ümumi konsensus mövcuddur. Bunu Ekologiya Naziri Muxtar Babayev Dubai'da keçirilən COP28 konferansında deyib. Gələn ilki samiti məhz Şərqi Avropa ölkələrindən birində keçirilməlidir. Amma Rusiya bu konferansın hər hansı bir Avropa Birliyi ölkəsində keçirilməsinə veto qoyacağını bildirib. Azərbaycan isə Avropa Birliyi üzvü deyil. Regional qrupun razılığından sonra Azərbaycanın namizədliyi COP28 danışıqlarında iştirak edən 200-ə yaxın dövlətin dəstəyini almalıdır. Mən Azərbaycanın COP29-un ev sahibliyinə namizədliyi haqqında ümumi konsensusun olmasını məmnuniyyətlə bəyan edirəm. Bundan əlavə qeyd etmək istərdim ki, biz hazırda işğaldan azad edilmiş ərazilərdə münaqişədən sonra geniş reabilitasiya, rekonstruksiya və reinteqrasiya işləri həyata keçiririk. Bu fəaliyyətlər iqlim üçün səmərəli ekoloji təmiz texnologiyalara, eləcə də ağıllı və yaşıl yanaşmalara əsaslanır. Müharibə siyasi və insani münasibətlər müstəvisində bütün danışıqlar mümkünsüzləşəndən sonra başlayan bir fəlakət mərhələsidir. Azərbaycan tarix boyu müharibədən yana olmadı. Müharibəyə məcbur qaldığı zamanlarda isə ədalətlə davrandı. Bu, həm milli keyfiyyət, həm də siyasi lider iradəsi idi. Odur ki, Prezident İlham Əliyev bir şəhid cənazəsinin bir əsrin də qarşı tərəfdə qalmasına yol vermədi. Dekabrın 7-sində əsirlərin mübadiləsi haqqında Ermənistanla əldə olunan yeni razılaşmadakı 2032-yə formatı isə əsla həb qaydası deyil. Bu, siyasi liderin vətəndaşına fərdi münasibətinin göstəricisidir. Əməkdaşımız Jalə Mütəlimovanın elə bu mövzuya dair bir şərhi var. İndi onu təqdim edirik sizə. Bir gündə ölkənin siyasi gündəmi tamamilə dəyişdi. Azərbaycan həm növbədən kənar prezident seçkisinə hazırlaşır, həm də əsirlikdə olan iki gənc əsgərini 32 erməni hərbiçi qarşılığında geri alır. Ürəyim keçir, gözümün ilk havadır. Mənə sonra qurban olsun. Elə bir ki, anadan təzə olmuşam, elə bir özümü hiss edirəm ki. Ağladım, sonra da sevindim. Hər iki ananın, yəni yaralarının sağalan günüdür. Hər zaman da bizə deyilmişdi ki, Azərbaycan orada öz əsrini qoymayacaq, narahat olmayın. Bu sevincli kadrlarda bir fikir xüsusilə diqqət çəkdi. Bizə çox ağır idi, amma susurduq. Düşünürdük ki, yaşantılar haqda danışsaq, sözlərimiz yozlar, dövlətimizə, prezidentin gördüyü işlərə və xalqımızın adına xələl gələr. Düz 200 ildə Azərbaycan bu dözüm sayəsində var. İndi qazandığı mükafatlarla ədalətli lider, onun siyasəti və diplomatiyası ilə böyük gələcəyini qurur. Həm də təkcə özünün yox, bütövlükdə regionun gələcəyini. İki əsgəri geri almaq üçün qarşı tərəfə 32 əsir hərbiçi qaytarmaq bu əslində münasibətdir. Və o deməkdir ki, Azərbaycanın hər bir vətəndaşı dövlət başçısı İlham Əliyev üçün şəxsən dəyərlidir və dəyərdir. Dünyanın Qafqazda görmək istəmədiyi sülh Azərbaycana məhz bu ənənələrin möhkəmliyi, davamlılığı üçün gəldi. İndi hətta kənar gücləri müdaxiləsi ilə hərb müstəvisində mübahisələr aparan Ermənistanı belə Azərbaycan çıxmaz dalandan xilas eləyir. Bunun ən vacib göstəricilərindən biri də Azərbaycan Prezidentinin administrasiyası və Ermənistan Baş Naziri aparatının birgə açıqlamasıdır. Açıqlamada bildirilir. Xoş niyyətin təzahürü olaraq Ermənistan Respublikası BMT-nin iqlim dəyişmələri üzrə çərçivə konvensiyasına tərəf dövlətlərin 29-cu konfransına ev sahibliyinə öz namizədliyini geri götürərək Azərbaycan Respublikasının namizədliyini dəstəkləyir. Azərbaycan Respublikası və Ermənistan Respublikası ümid edirlər ki, Şərqi Avropa qrupuna daxil olan digər ölkələr də Azərbaycanın namizədliyini dəstəkləyəcək. Xoş niyyətin təzahürü olaraq Azərbaycan Respublikası Ermənistanın Şərqi Avropa qrupundan COP-un büro üzvlüyünə namizədliyini dəstəkləyir. Bu səslər zəfər səsləridir, həm də dünyanın silkələnib ədalətin tək Azərbaycana yox, hər kəsə şamil olunması tələbi idi ki, bu cəsarətli və təhlükəli addımı Azərbaycan prezidenti atdı. Azərbaycan artıq dünya gücləri tərəfindən işğal edilən xırda dövlətlərin, kütləvi qırğına məruz qalan qeyri-müsəlman və qeyri-türk xalqların da hüquqlarının müdafiəçisidir. Buna görə Azərbaycan dünyanın böyük dövlətləri qarşısında yeri gələndə öz sözünü ən sərt formada söyləyir. Və Fransanın neokolonializm siyasətinə qarşı Azərbaycanda keçirilən böyük tədbirə dövlət başçısının göndərdiyi müraciətdə məhz bu məqamlar xüsusi diqqət çəkirdi.
Azərbaycan yaxın gələcəkdə Avropa Birliyi ilə rəqabət apara biləcək, hətta Şərqin NATO-su sayılacaq. Türk Dövlətləri Təşkilatının da qurucularındandır. Bu təşkilatın gələcək üçün mühüm siyasi struktura çevrilməsi istiqamətində də ciddi addımların atılmasında əsas inisiatorlardan biri məhz Azərbaycandır. Paralel olaraq 2024-cü ilin fevralında Azərbaycan müstəqilliyi müddətində ilk dəfə ərazi bütövlüyü təmin olunmuş formada seçkiyə gedəcək, həm də prezident seçkisinə. Azərbaycan vətəndaşı öz iradəsi ilə Qarabağda, Xankəndidə, Şərqi Zəngəzurda ərazi bütövlüyü tam, qürurlu Qafqaz dövlətində səs verəcək. Səsi hər zaman gəlsin, bayrağı hər zaman uca olsun. Jalim Təlimova, ASTV Xəbər. ASTV Xəbər izləyirsiniz. İsrail ordusu Qəzanın cənubu və mərkəzinə avia zərbələri davam etdirir. Həlak olanların sayı da təbii ki, durmadan artır. Ölülər artıq küçələrdə bastırılır. Rəfahda isə humanitar böhran hökm sürür. İsrail hərbiçiləri anklavda Həmas silahlarına qarşı, daha doğrusu Həmas silahlarına məxsus daha bir gizli tuneli tapıblar. Sujetimiz var. İsrail müdafiə qüvvələri Qəzza zolağında bir məktəbin sinif otağında Həmas tunelinin girişini aşkarlayıb. Bu barədə ordunun mətbuat xidməti məlumat yayıb. Qəzzanın mərkəzindəki Şücaə məscidinə aparan tunelin girişi şəhər məktəblərindən birinin sinif otağının içərisində yerləşir. Həmas məktəbləri uşaqlar üçün təhlükəsiz yerlərdən terror sığınacaqlarına çevrib deyə ordunun mətbuat xidmətinin X sosial şəbəkəsində dərc edilən bəyanatında bildirilir. İsrailin blokada altındakı Qəzza zolağına havadan, qurudan və dənizdən hücumları isə davam edir. Bugün Deir Bəlah bölgəsində hava hücumları zamanı çox sayda adam həyatını itirib və yaralanıb. Əksəriyyəti uşaqlar olan yaralılar Əqsa şəhidləri xəstəxanasına çatdırılıb. Anklavın cənubu və mərkəzi də yenidən bombalanıb. Təhcə Xan Yunisdə yaşayış evlərindən birinə endirilən avia zərbə nəticəsində 10 nəfər həlak olub. Sakinlər baş verənlərdə Amerika Birləşmiş Ştatlarını ittiham edirlər. Silah göndərən Amerikadır. Döyüş gəmiləri 20 ildə Qəzzanı mühasirəyə alır. Bu silahlar və raketlər Amerikada, qərb ölkələrində istehsal olunub. Çünki onlar gəncləri, uşaqları, qadınları və qocaları öldürməkdə İsraili dəstəkləyir. Allah yardımçımız olsun. Amerika BMT-də və hər yerdə atəşkəsə veto qoyur. Bu veto Amerika silahları ilə gecə-gündüz atışmalarda öldürülən insanlara qarşıdır. İsrailin hərbi əməliyyatları nəticəsində Qəzza zolağında son 24 saat ərzində azı 310 fələstinli həlak olub. Bu barədə Əl Cəzirə telekanalı BMT-yə istinadə məlumat yayıb. Yeri gəlmişkən Qəzza zolağının şimalındakı Cəbəliyə qasqın düşərgəsindəki bazar meydanı kütləvi məzarlığa çevrilib. Fələstinlilər hücumlarda həyatını itirənlərin meyitlərini küçələrdəki boş ərazilərdə basdırmağa başlayıblar. Qəzzalı qaçqınların düşərgəsində çevrilən Rəfah şəhərində də humanitar böhran davam edir. Qızım asma xəstəsidir, köməyə ehtiyacı var. Gecələr qəbul etdiyi dərmanlara ehtiyac var, amma onları hardan ala bilərəm? Qızım üçün heç bir müalicə forması yoxdur. Kimsə qızıma və mənə kömək eləsin. Bundan artığını istəmirəm. Xavər Əliyeva, İlkin Əli, ASTV Xəbər. BMT Təhlükəsizlik Şurasında Qəzzada humanitar atəşkəsə dair qətnaməyə Amerika Birləşmiş Ştatlarının veto qoyması Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğanın ciddi bir etirazına səbəb olub. İstanbulda 10 dekabr İnsan Hüquqları gününə həsr olunan tədbirdə çıxış edən Ərdoğan BMT-də islahatların vacibliyini bir daha vurğulayıb. Sadəcə Amerikanın red oyuyla maalesef malum atəşkəs reddedildi. Tek başına. Böyle adalet olur mu? Böyle adil bir dünya olur mu? Ama biz ne diyoruz? Aslında adil bir dünya mümkün. Ama Amerika ile değil.
Birleşmiş Milletler Güvenlik Konseyi'nden ise zaten bir umudumuz, beklentimiz kalmadı. Görevi küresel barışı ve istikrarı korumak olan Güvenlik Konseyi 7 Ekim'den bu yana İsrail'i koruma ve kollama konseyine dönüştü. Birleşmiş Milletler Güvenlik Konseyi reforme edilmesi olmazsa olmaz şarttır, şart. Rusiya-Ukrayna müharibəsi də qırğın və dağıntılara səhnədir və elə bu müharibənin növbəti günü haqqında Kiyevə birbaşa bağlanırıq, məlumatlar əldə edəcək. Xüsusi müxbirimiz Amal Alışarlı Ukrayna paytaxtının ən son xəbərləri bizə çatdıracaq. Amal, xoş gördük sizi canlı yayımda. Siz buyurun, eşidirik. Salam Samirə. Döyüş əməliyyatlarının mərkəzi Rusiya-Ukrayna sərhədidir, Donbas regionu. Hazırda vəziyyət belədir ki, Rus ordusu Ukraynanın Marinka və Avdiyevka rayonları istiqamətində hücumların şiddətini, sayını artırır. Qismən bəzi məntəqələr üzrə irəliləyişləri də var, bəzi məntəqələr üzrə də nəzarəti itirib geri çəkilməyə məcbur olur. Hər həftə yüzlərlə itki verir, amma bu itkilərin nəticə etibarilə bir qarşılığı yoxdur. Ukrayna cəbhəsi də Donbasda sadəcə müdafiə olunmur. Komandanlıq bugün növbəti əməliyyatların video görüntülərini paylaşdı. Donetsk vilayətində Rus ordusunu yanacaq və enerji ilə təchiz edən iki kritik məntəqə vuruldu. Əslində dediklərimizi Ukrayna cəbhəsinə də şamil edə bilərik. Donbasda mövqeləri qoruya bilirlər, amma bir irəliləyiş yoxdur. Cənub cəbhə xəttində də həmçinin. Dünənlə müqayisədə, məsələn, bugün hər hansı bir yenilik gözə dəymir. Paytaxtda isə həftə hələ ki sakit başa çatır. Kiyevin başqa problemləri də var. Qar qalınlığı, sərt hava şəraiti və intensiv yağıntılar səbəbindən Kiyev metropoliteninin hazırda 5 stansiyası fəaliyyətini dayandırıb. Su sızmaları və texniki nöqsanlar aşkarlanıb. Hazırda Kiyev administrasiyası problemin dərəcəsini müəyyənləşdirməyə və həllinə çalışır. Kiyev metropoliteni təkcə nəqliyyat baxımından yox, həm də müharibə vəziyyətində hava hücumlarından sığınacaq kimi istifadə etmək baxımından da paytaxt sakinləri üçün həyat əhəmiyyətlidir. Rəsmi Kiyevin desovetizasiya proqramı da bir yandan icra olunur. Bugün paytaxtın mərkəzi prospektlərindən birində Sovet dövrünü tərənnüm edən heykəllərdən daha biri sökülüb atıldı. Həftə başa çatır, müharibə isə davam edir. Sözü Kiyevdən yenidən Bakıya ötürürəm. Buyur Samirə. Amal, təşəkkür edirik sizə ətraflı məlumat üçün. Rusiya-Ukrayna müharibəsi yəqin ki, tezliklə bitməyəcək. Elə ona görə də Almanya digər ölkələrin yardımları zəifləyəcəyi təqdirdə belə Kiyevi dəstəkləmək niyyətindədir. Bu fikri Almanya kansleri Olaf Scholz Sosial Demokratlar Partiyasının qurultayında səsləndirib. Biz Ukraynanı dəstəkləməyə davam edəcəyik. Biz bunu bütün imkanlarımızla edirik. Bunu maliyyə imkanları ilə və silah daşımaları ilə edirik. Bu, əlbəttə ki, bizim üçün də böyük maliyyə problemi yaradır. Avropanın heç bir ölkəsində Almaniyadakı qədər Ukraynalı qaçqın yoxdur və mən fəxr edirəm ki, biz bunu etdik. Britaniya və Niderland hökumət başçılarının Londonda keçirilən görüşündə maraqlı bir an yaşanıb. Deməli, Niderlandlı həmkar Mark Rutte-nin iqamətgahının önündə qarşılayan Rishi Sunak qonağı ilə içəri daxil ola bilməyib. İqamətgahın qapısını içəridən açmalı olan şəxslər naməlum səbəblərə görə hökumət başçılarını bir müddət küçədə gözlədiblər. Bu isə Sunak və Rutte-ni media nümayəndələri qarşısında çıxılmaz bir vəziyyətə gətirib. Bu, Niderlandda keçirilən son parlament seçkilərinin nəticəsinə görə vəzifəsini tərk etmək üzrə olan Rutte-nin yəqin ki, başnazir vəzifəsində Londona son səfəridir. Britaniya başnazirinin ofisindən verilən məlumata görə hökumət başçıları yaxın şərq problemi Ukraynada müharibədən tutmuş iki tərəfli münasibətlərə qədər geniş spektrda müzakirələr aparıblar.
Türk Mədəniyyəti və İrsi Fondunun yeni təyin olunan prezidenti Aktot Rahimkulova Şuşanı ziyaret edib. O, prezidentin Şuşa rayonundakı xüsusi nümayəndəsi Aydın Kərimovla görüşüb. 2023-cü il üzrə Türk dünyasının mədəniyyət paytaxtı olan Şuşa şəhərinin Türk dövlətlərində və onların hüdudlarından kənarda tanıdılması istiqamətində Türk Mədəniyyəti və İrsi Fondu Şuşa şəhəri Dövlət Qoruğu İdarəsinin birgə fəaliyyəti Şuşanın beynəlxalq aləmdə tanıdılması istiqamətində atılan adımlar müzakirə edilib. Qonaq hazırdan şəhərdə aparılan bərpa və yenidən qurma işləri ilə bağlı məlumatlandırılıb və Aktot Rahimkulova rəhbərliyi etdiyi təşkilatın yenidən qurmaya töhfə verməyə hər zaman hazır olduğunu da vurğulayıb. Bakı, daha doğrusu Bakıda bank kartlarından oğurluq edən iki nəfər saxlanılıb. Onlar paytaxt sakini Akşin Quliyev, digəri isə Qusar rayon sakini Sahil Xaspoladovdur. Hər iki şəxs barəsində araşdırmalar davam etdirilir və onların qanunsuz əməllərindən zərər çəkən digər şəxslər olduğu təqdirdə bu barədə polis orqanlarına məlumat verilə bilər. Ölkə ərazisində hava sabah da yağışlı olacaq. Mövcud hava şəraiti ilə əlaqədar Dövlət Yol Polisi sürücü və piyadalara müraciət ünvanlayıb. Bildirilir ki, çiskinli hava görünüş məsafəsini məhdudlaşdırdığından sürücülər üçün ciddi bir maneə yaradır. Sürücülər yollarda diqqətli olmağa və yol kənarlarında dayanan piyadaları nəzərə almağa çağırılır. Eyni zamanda piyadalardan da xahiş edilir ki, günün qaranlıq vaxtında yola çıxarkən ehtiyatlı olsunlar. Azərbaycan-Gürcüstan sərhədində də ciddi sıxlıq yaranıb və buna səbəb Gürcüstan-Rusiya sərhədindəki yuxarı Lars keçid məntəqəsinin bağlanmasıdır. Məntəqənin bağlanma səbəbi kimi hava şəraitinin kəskin dəyişməsi göstərilir. Xatırladaq ki, məntəqə Rusiyanın Gürcüstan və Ermənistanla birləşdirən yeganə quru yoludur. Elə bu səbəbdən də baş verənlər ermənilər tərəfindən çox fərqli dəyərləndirilir. Ermənistan hesab eləyir ki, baş verənlər Rusiyanın İrəvana qarşı sanksiyası kimi dəyərləndirməlidir. Hazırda məntəqədə 1840 yük maşını keçid üçün öz icazəsini gözləyir. 051-511-1956 bizim qaynar xəttimizdir. Zəng edib, qarşılaşdığınız hadisələr, mövzular, təklif və elə iradlarınız barədə də bizə məlumat verə bilərsiniz. WhatsApp və Telegram hesabımız 24 saat aktivdir. Belə saatın əsas xəbərlərini sizə təqdim etdik. Görüşmə ümidi ilə sağ olun, sağlıqla qalın.